Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlərə Xırdalan şəhərində Avropark Yaşayış kompleksində sizlərə çox gözəl, qiyməti münasib olan iki otağa düzəlmə, içi dolu əşyalar ilə bir işdə belə bir gözəl mənzil çəkib təqdim eləyirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsinə. Mənzilimiz 17 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Hal-hazırda biz evimizin qonaq otaq hissəsindəyik. Gördüyünüz kimi zal suyu mətbəxdir. Burada yerləşir evimizin mətbəx hissəsi. Mətbəx mebelimiz tavana qədər hamısı quraşdırılıbdır və evimizdə gördüyünüz bir texnikalar hamısı yenidir və işlənməmişdir. Baxın, televizoruna qədər hamısı dəyərli izləyicilər plyonkadadır. Soyuducusuna qədər, aspiratoru hamısı ən bahalısındandır. Və sizlərə keçid alırıq, evimizin dəhliz hissəsini təqdim edeyim. Baxın, bura evimizin giriş hissəsidir. Çöl giriş qapısıdır. Evimizdə enli belə bir giriş dəhliz yer saxlanılıbdır. Həmən solda, yəni belə mebel, prixoja mebel yığdıra bilərsiniz geyim üçün. Burada yerləşir evimizin sanuzeli. Baxın, geniş ölçüdə evimizin sanuzelimiz var. Bütün aksesuarlar hamısı quraşdırılıb, tam təchizatlıdır. Alıb özünüzə yaşaya bilərsiniz və alıb rahat kirayə də verə bilərsiniz. Buranın kirayə qiyməti 350 manatdır dəyərli izləyicilər və buradan belə bir bölünməsi var. Keçid alırıq evimizin yataq otağına. Yataq otağımızda mebellərlə tam təchiz olunubdur. Yataq dəstinə qədər belə yuxarı hissələrlə mebel hamısı quraşdırılıbdır. İstilik sistemlərinin xəttləri çəkilib, hamısı işlək vəziyyətdədir. Ümumi sahəsi 31 kvadrat metrdir, qiymət 62 min manatdır. Real alıcıya endirim olunacaq inşallah. Əlaqə nömrəsi 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.